Rusiyanın Kostroma vilayətində yeni doğulmuş övladını öldürən ana həbs edilib. Bir qazoxu Azad İstinadən bildirir ki, 38 yaşlı Vaxma qəsəbəsinin sakini dünyaya övlad gətirdikdən sonra onu boğub öldürüb. Prokurorluqdan bildirilib ki, o hamiləliyi ilə bağlı qadın məsləhətxanasında qeydiyyata düşməyib və bu məsələni ətrafında gizlədib. Arzuolunmaz hamiləlik onun yeni doğulmuş qızını öldürməsinin səbəbi olub. Uşağını öldürəndən sonra vəziyyəti pisləşən qadın təcili yardım çağırıb. Bu zaman evə gələn həkimlər uşağın öldüyünü aşkar ediblər. Ekspertizadan sonra uşağın boğularaq öldüyü məlum olub. Faktla bağlı cinayət işi başlanıb. Günahını etiraf edən qadın həbs edilib.